Salam. Bir tərəfdə yaxın şərq böhranı, digər tərəfdə Rusiya-Ukrayna müharibəsi. Cənubi Qafqaz regionu isə bəzi güclərin əlində gərginliyi ocağı kimi qalmaqdadır. Bütün hallarda geosiyasi vəziyyət sabit deyil. Qlobal siyasi gündəm qırmızı zolaqlarla əhatə olunmaqdadır. Milli Məclisin 6-cı çağırış deputatı Sahib Aliyevlə real intervyudə geosiyasi vəziyyəti müzakirə etməyə fikrimiz var. Sahib müəllim, xoş gördük sizi. Təbii ki, hazır ki, geosiyasi vəziyyətə nəzər salarkən böyük güclərin maraqlarının toqquşduğunu necə şərh eləmək olar? Biz əslində bütün bu maraqların toqquşmasının arxasında dünyanın bir qütbdən çox qütbliyə keçidi durur. Və burada sadəcə böyük güclər arasında deyil, yəni qlobal oyunçular arasında deyil, regional güclər arasında da biz maraqların kəsişdiyini, toqquşduğunu görürük. Bu həm az öncə qeyd etdiyiniz kimi yaxın şəkildə özünü göstərir, həm də bizim regionda özünü göstərir. Ancaq həm yaxın şəkildə, həm də bizim regionda artıq regional güclərin öz aralarındakı o narazılıqları aradan qaldıraraq rəqibliyi ən azı situativ, belə deyək, əməkdaşlıqla əvəz etmək yönündə addımlar atdığının da şahidiyik. Bu, həm yaxın şəkildə siz diqqət yetirsəniz, Türkiyənin Misirlə əlaqələrində özünü göstərir, İraqla əlaqələrində özünü göstərir. Rusiya-Türkiyə əlaqələrində bu özünü göstərir. Amma təəssüf ki, yəni o rəqiblik potensialı yenə də qalmaqdadır və bu bölgələrdə rəqiblik potensialının qalması digər böyük güclər üçün regiona yol açmaq deməkdir. Amma çox təəssüf ki, bunu bilə-bilə biz bəzi dövlətlərin bu regionda qarşı durmanın qalmasında maraqlı olduğunu da görürük. Söhbət region dövlətlərinə gedir. Məsələn, İranın son zamanlar verdiyi bəyanatlarda İran rəsmilərinin, eyni zamanda da ekspert çevrələrinin, yəni o rejimə sıx bağlı olan çevrələrdən söhbət gedir. Açıqlamalarında biz açıq aydın bunu görürük ki, bu İran baxmayaraq ki, bu regionda qarşı durma onun maraqlarına məhz düşmən gözündə gördüyü, böyük şeytanı adlandırdığı güclərin regiona gəlişinin yollarını daha da asanlaşdırır, açır. Yenə də baxırsınız ki, bu qarşıdurmada maraqlı tərəf kimi çıxış edir. Və digər tərəfdən, məsələn, Ermənistan-Azərbaycan məsələsində diqqət çəkmək istərdim. Hətta belə iddialar da var ki, bu gərginliyi yaratmaqda, məsələn, tutaq ki, Fransanın hədəfi Ermənistan deyil və yaxud da Azərbaycan deyil, Fransanın hədəfi Rusiyadır. Yəni, Qərb və Rusiyanın toqquşması. Bu nə dərəcədə real görünür belə mülahisələrin, belə fikirlərin səsləndirilməsi? Mən elə gəlir ki, ümumiyyətlə, Fransa-Rusiya qarşı durması haqqında yaradılan təsəvvür təqribən Ermənistan-Rusiya qarşı durması haqqında yaradılan təsəvvürə bənzərdir. Fransa həmişə Sovetlər dönəmində də Rusiyaya yanaşmada qərb düşərgəsində özünün opportunistliyi ilə fərqlənib. Və bu yenə həmən Fransadır. Siz Fransa prezidentinin bəyanatlarına diqqət yetirsəniz, yenə görəcəksiniz ki, bir tərəfdən Rusiyaya qarşı mübarizədə, ön cərgədə yer almaq sərgilənməsi var. Cəhdi yox, məhz yer almağın sərgilənməsi var. Digər tərəfdən isə Rusiyaya açıq və dolayı şəkildə öz xidmətlərini təklif var. Yəni, Ukrayna savaşı başlayandan üzvbəri ən çox Rusiya rəhbərliyi ilə əlaqə saxlayan və buna cəhd edən Fransa prezidenti olub. Fransanın bu regionda belə bir siyasət yeritməsinin kökündə təbii ki, Ermənistana havadarlıq yoxdur. Regionda möhkəmlənmək var. Azərbaycana təzyiq yolu ilə daha çox güzəşli mövqe əldə etmək istəyi var.
Amma biz görürük ki, Fransa prezidentinin yeritdiyi bu siyasət, bütövlükdə Fransa elitasının yeritdiyi bu siyasət Fransa üçün əks effekt verir və onun düşünmədiyi nöqtələrdə əleyhinə işləyir. Eyni zamanda cənab prezidentin bu yaxınlarda İtaliyaya rəsmi səfəri də göstərdi ki, biz Fransaya onun öz meydanı saydığı müstəvilərdə də lazım gələn cavabı verə bilərik və bizim belə bir potensialımız da var, bunun üçün dostlarımız da var. Aha, bir tərəfdə həm yaxın şərq böhranı, digər tərəfdə Rusiya-Ukrayna müharibəsi, eləcə də Fransa və Niderlandın da biz adını çəkə bilərik ki, neokolonializm siyasəti. Sizcə, Sahib müəllim, bu gərginlik ocaqları həmin böyük güclərin, böyük dövlətlərin yeni əraziləri zəbt eləməsində nə dərəcədə rol oynayır? Yəni, sanki dünyanı yenidən dəyişdirmək bir missiyası qarşıya qoyulub. Yəni, bu real ola bilərmi? Biz məsələ burasındadır ki, böyük güc deyəndə ilk növbədə təbii ki, Birləşmiş Ştatlardan söhbət gedir. Birləşmiş Ştatların bütün cəhdləri ondan ibarətdir ki, dünya yenə bir qütblü olaraq qalsın. Bəli, bu bir qütblük fəlsəfəsi çərçivəsində yaxın şərqin də xəritəsinə bəzi düzəlişlər var. Bizim regionun da xəritəsinə bəzi düzəlişlər planlaşdırılırdı ki, alınmadı. Doğru. Yəni, cənab prezident deyir ki, biz qlobal layları, qlobal daşları tərpətdik. Yəni, bu ifadə elə-belə deyilmir. Burada daha çox, belə deyək, əvvəlki mövqeyin, 90-cı illərdən yaranmış mövqeyin qorunub saxlanması var. Amma eyni zamanda digər güclər də var ki, onlar açıq şəkildə çox qütbliyə can atırlar. Bunların sırasında Çin var, bunların sırasında Rusiya var, bunların sırasında hələ səsi bərk çıxmasa da Hindistan var və bunların sırasında təbii ki, Türkiyə var. Düzdür, Türkiyə ilk baxışda o digər resursları nəzərə alanda və bu baxımdan hələlik güc mərkəzi kimi görünmür. Amma Türkiyə məhz Türk dünyası birliyi çərçivəsində mən fikirləşirəm ki, söhbət çox qütblükdən gedirsə, bu adını çəkdiyim bəzi ölkələrdən daha güclü oyunçu ola bilər və hiss olunur ki, artıq bu yöndə müəyyən addımlar da atılır. Yəni, Türkiyənin təbii ki, Türk dünyası ilə ilişkiləri birbaşa Azərbaycanla daha çox bağlıdır. Bu məsələdə Azərbaycanın mövqeyi, Azərbaycanın oynadığı rol həll edicidir. Amma eyni zamanda bu arxa cəbhə var ki, yaxın şəhər, o cəbhədə də Türkiyə işləri artıq nizama salmaqdadır. O Davudoğlu'nun qonşularla sıfır problemi əslində Türkiyənin bütün qonşuları ilə, özəlliklə də ərəb qonşuları ilə üz-üzə qoyduğu kimsəyə sirr deyil. Amma biz artıq görürük ki, bu yöndə çox önəmli addımlar atılır. Doğrudan da qonşularla sıfır probleminə doğru rəlləyişlər baş verir. Məsələn, İraqla əlaqələrin yoluna qoyulması, bu açığı heyrət edici dərəcədə qəfil baş verən bir reallıqdır. Amma təbii ki, bunun arxasında Türkiyənin iki xaricilər naziri Hakan Fidan'ın bundan əvvəlki vəzifəsində yığdığı təcrübə, əldə etdiyi informasiya son dərəcə mühüm rol oynayır. Eyni zamanda Türkiyənin biz Misirlə artıq əlaqələri yoluna qoyduğunu və bunun ilkin meyvələrini dərdiyini də görürük. Bilirsiniz ki, 2018-ci ildə bu Qətər məsələsinə yanaşmada, Qətərlə Körfəz ölkələri arasında qarşı durmada, Qətərin yanında yer almasından sonra Ərəb Liqası içərisində Türkiyənin Ərəb dövlətlərinin iç işlərinə müdaxiləsi ilə bağlı bir komitə yaradılmışdı. Yəni, bu komitənin anlamı demək idi ki, bu komitə bütövlükdə Ərəb dünyasının Türkiyəyə qarşı belə deyək, birgə siyasətini müəyyənləşdirəcək. Amma bilirsiniz ki, artıq o Sisi'nin Türkiyə səfərindən sonra bu komitə ləğv edildi və Türkiyənin Xaricilər Naziri Ərəb Liqası ölkələrinin Xaricilər Nazirlərinin sammitinə dəvətlidir
və yəqin ki, orada iştirak edəcək və yəqin orada mümkündür ki, artıq o samitə dəvət edilən, bilirsiniz ki, Suriyada Ərəb Liqasından çıxarılmışdı, artıq təzdən qəbul edildi və Xaricilər Naziri də orada iştirak edəcək. Ola bilər ki, orada da danışıqlar geçsin və Türkiyə ilə Suriya arasında belə deyək, əlaqələrin yoluna qoyulması yönündə növbəti bir addım da atılsın ki, bu məsələdə Rusiyanın da biz Türkiyəyə dəstəyini görürük. Bu isə birbaşa Türkiyənin mövqelərini təbii ki, güclənməsi ilə bağlı yox, Amerika Birləşmiş Ştatlarının Suriyada mövqelərinin zəifləməsi ilə bağlıdır. Sabir müəllim, çox vacib bir məqama toxundunuz Türkiyə faktoru ilə bağlı İraq və Misirlə münasibətləri. Sizcə bu münasibətlər yeni geosiyasi vəziyyəti müsbətə doğru dəyişə bilərmi? Bilirsiniz, Türkiyədə, Misirdə tutaq ki, İran kimi və yaxud da ki, yaxın şərqin digər bir böyük ölkəsi kimi təriqət və məzhəbçilik üzərində formalaşmayıblar dövlət olaraq. Ona görə də Türkiyə ilə Misirin arasında ziddiyyətlər olmamalıdır və çox yaxşı ki, bu ziddiyyətlər aradan qalxır. Özdə söhbət, deyə bilərik o zaman, söhbət o böyük regionda mühüm rol oynayan iki oyuncudan gedir. Bir daha vurğuluyorum ki, bu Ərəb Liqası içərisində Türkiyəyə qarşı o komitə ki vardı, o məhz əsasının Ankara'ya səfərindən sonra ləğv edildi. Bu, bir daha Misirin Ərəb ölkələri üzərində güclü təsirini göstərir. Ona görə də mən fikirləşirəm ki, bəli, bu yöndə atılan addımlar rəsmi Ankaranın son zaman Ərəb dünyasına yanaşmada, bütövlükdə region ölkələrinə yanaşmada yeritdiyi pragmatik siyasət öz müsbət nəticəsini verəcək. Elə Türk dövlətləri ilə də söhbətimizi davam etdirmək istəyirəm. Qazaxıstan prezidenti, Azərbaycan prezidenti cənab İlham Əliyevə telefon zəngi edib. İstərdim ki, bu telefon zəngi barədə danışaq. Sizcə bu zəng özündə nələri ihtiva edir? Bilirsiniz, birincisi mənim diqqətimi bu zəngin edilmə vaxtı çəkdi. Siz diqqət yetirirsinizsə, İranda rejim təmsilçiləri Zəngəzur dəhlizinin açılması perspektivini əldə rəhbər tutaraq Rusiyanı güya hədəf alan açıqlamalar verirlər. Amma siz həmən açıqlamaların mətninə, özəlliklə də onlara yaxın mediada gedən yazılara diqqət yetirsəniz, görəcəksiniz ki, burada Rusiya narazılıqdan daha çox Türk düşmənçiliyi açıq şəkildə öz əksini tapır. Və mən fikirləşirəm ki, bu Türk düşmənçiliyi var İran rejimində. Bu düşmənçilik Mərkəzi Asiya dövlətlərinin də diqqətindən yayınmalı deyil və onlar da İranla əməkdaşlıqlarında o sıradan da yüklərinin bir hissəsini İran üzərindən ötürülməsi məsələsində bu reallığı nəzərə almalıdırlar, görməlidirlər. Yəni, açıq şəkildə onlar deyirlər ki, bu Zəngəzur dəhlizi təkcə Azərbaycanın bir hissəsindən digər hissəsinə asan gedişi deyil, həm də Turan yolu olacaq, asan gedişi təmin etməyəcək, həm də Turan yolu olacaq və eyni zamanda Mərkəz Asiya dövlətləri ilə Türkiyə arasında əlaqələri daha da sıxlaşdıracaq. Və biz buna yol verməli deyirik. Biz türklərin birləşməyinə yol verməli deyirik. Bunu açıq şəkildə deyirlər. Yəni, o zaman qəbul eləmir İran tərəfi türk dövlətlərinin də birliyini. Bu prizmadan da məsələni... Qəbul etməmək ayrı məsələdir. Bilirsiniz, bir var qəbul etməyəsən. Amma bir də var ki, buna qarşı açıq düşmənçilik belə sərgiləyəsən ki, mən qəti şəkildə bunun əleyhinəyəm. Amma bilirsiniz, perspektivləri nəzərə alsaq, real potensialı nəzərə alsaq, bu İranın bu gürültülü bəyanatları İsrailin yer üzündən siləcəkləri haqda bəyanatlarından o yana keçməyəcək. Yəni, kimsə onların bu bəyanatlarına nə çəkinəndir, nə qorxandır və o dəhliz İran buna qarşı çıxdı-çıxmadı, açılacaqdır. Amma Qazaxıstan prezidenti Cənab Təkayevin
telefon zəngində o açıqlanan bir məsələ ilə bağlı öz mövqeyimi bildirmək istəyirəm. O da ki, Astananın yenidən Azərbaycanla Ermənistan arasında danışıqlar üçün platforma rolunu oynaya biləcəyi haqdadır. Bu çox mühümdür. Mən fikirləşirəm ki, cənab Tokayevin bu təklifinin arxasında Vladimir Putinin Bakıya səfəri və Bakıya səfərindən sonra Ermənistan baş naziri ilə telefon danışıqları zamanı əldə edilən nəticə durur. Nə demək istəyirəm? Aydındır ki, Ermənistan bu görüşün, danışıqların Rusiyada aparılmasını istəmir. Və ona görə yox ki, Ermənistan Rusiyada aparılacaq bu danışıqlarda Rusiyanın Azərbaycanın tərəfini tutacağından narahatdır və s. və ilaxırı. Belə bir reallıq yoxdur və artıq biz bilirik ki, məhz Azərbaycanın səyləri nəticəsində bütün bu danışıqlar harada keçirilməsindən asılı olmayaraq iki tərəfli formatda baş verir. Sadəcə Ermənistanın indiyədək sərgilədiyi bu anti-Rusiya ritorikasından sonra buna razılıq verməsi, özdə belə bir vaxta ki, bilirsiniz ki, Azərbaycan 2023-cü ilin oktyabrında Granada'da Avropa Birliyinin Fransanın yedəyində getməsindən sonra və bu ilin aprelin 5-də Brüsseldə Amerika Birləşmiş Ştatları, Avropa Birliyi və Ermənistan üçlüyünü keçirdiyi zirvədən sonra bu platformalarda iki tərəfli formatda da olsa danışıqların aparılmasını istəmir. Onlar öz hərəkətləri ilə iş növbədə də Birləşmiş Ştatlar Avropa Birliyini buna sövq etməklə bir daha vurğuluyorum. Bu, burada Fransanın rolunu daha çox deyirlər, amma mən elə gəlir ki, Fransanın rolu şişirdilir. Fransa dövlət deyil ki, Avropa Birliyi onun yedəyində geçsin, onun təzyiqi ilə. Burada Amerika Birləşmiş Ştatlarının da rolu mühümdür, az olmuyor. Bundan sonra bir sözlə həmən platformalarda danışıqların aparılmasının üstündən özləri məhz xətt çəkdilər. Azərbaycan təbii ki, buna razılaşmayacaqdı. Onun maraqlarına qarşı bu cür addımlardan sonra. Amma ondan öncə bilirdiniz ki, bizim üçün fərqi yox idi. Danışıqlar iki tərəfli formatda keçirilməlidir, var da keçirilir, keçirilsin. Bizim üçün elə də bir anlam daşımırdı. Çünki o keçiriləcək platformaların və təşkilatçıların Ermənistana da, Azərbaycana da yanaşması arasında elə də böyük fərq yoxdur. Biz onu çox gözəl görürük və hiss edirik. Və biz onu da bilirik ki, bütün bu reallıqlar, rəyləyişlər ancaq və ancaq Azərbaycanın real olaraq cəbhədə yaratdığı vəziyyətin nəticəsidir. Burada onların heç birinin mövqeyində hər hansısa bir dəyişiklik baş verməyib. Sadəcə Azərbaycanın yaratdığı reallıq onları məcbur edir ki, ona uyğun davransınlar. Bir sözlə, bütün bu reallıqları nəzərə alaraq, təbii ki, Paşinyan Moskvada keçirə bilməyəcəkdir və açığını deyək ki, mənə elə gəlir ki, Rusiyada buna belə deyək, elə də çox etiraz etməyib. Çünki bir sıra hallarda paradoksal səslənəcək. Paşinyanın anti-Rusiya ritorikası birbaşa Moskvanın maraqlarına cavab verir. Sanksiyaya qoyulan malların məhz Ermənistan üzərindən Rusiyaya ötürülməsi baxımından eyni zamanda bu qərbdə Ermənistana bu açıq dəstəyin sülh prosesini gecikdirməsi və Azərbaycanda haqlı narazılıq doğurması baxımından. Ona görə də mənə elə gəlir ki, razılaşdırılıb ki, bəli, bu görüş Astanada olsa daha yaxşı olar və bizə də bu iki qat əl verir. Birincisi, söhbət bizimlə eyni bir ailənin üzvündən gedir və eyni zamanda mən fikirləşirəm ki, biz yaxın perspektivdə Qazaxıstanla, qardaş ölkə ilə əlaqələrimizi müttəfiqlik səviyyəsinə qədər yüksəldəcəyik. Təşəkkür edirəm sizə, sahib mənim. Çox sağ olun. Sağ olun. Belə, xatırladım ki, Real İntervüda qonağım Milli Məclisin 6-cı çağırış deputatı Sahib Aliyev idi. Biz Sahib müəllimlə yeni geosiyasi vəziyyəti müzakirə etdik.